Neftçalanın aşağı Sura kənd sakini Şirvan Humanitar Kollecinin tələbəsi 16 yaşlı Xəyal Salayev Kür çayında çimərkən boğulub. Əraziyə Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu cəlb olunub. Bir neçə saat davam edən axtarışlar nəticəsində Xəyal Salayevin meydi batdığı yerdən bir qədər aralıda sudan çıxarılıb. Faktla bağlı araşdırma aparılır.